Hörmətli tamaşaçılar, bir məlumatı sizin diqqətinizə çatdırmaq istəyirəm. Sumqayıt şəhərində İctimai Nəzarət Koalisiyası İctimai Birliyinin qərargahında koalisiyanın idarə heyətinin ilk iclası keçirilib və bu haqda bizim növbəti sujetimizdə daha ətraflı məlumat əldə edə bilərsiniz. Baxırıq. Sumqayıt şəhərində İctimai Nəzarət Koalisiyası İctimai Birliyinin qərargahında koalisiyanın idarə heyətinin ilk iclası keçirilib. İclasda təşkilatı məsələlərə baxılıb. Birliyin sədr müavinləri, Nəzarət Təftiş Komissiyasının sədri və sektorlar üzrə rəhbərlər təyin edilib. İclası İctimai Birliyinin sədri Rasim Məmmədov bildirib ki, son 12 ildə iqtisadiyyatımızın dinamik inkişafı, sosial rifahın durmadan artması, ölkəmizin daxili və xarici siyasətində qazanılan uğurlar bir daha göstərdi ki, Azərbaycan Prezidenti İlham Əliyev ölkəmizi işıqlı gələcəyə aparan yeganə liderdir. Onun sözlərinə görə İctimai Nəzarət Koalisiyası İctimai Birliyinin ətrafında ümummilli lider Heydər Əliyev siyasətinə və Prezident İlham Əliyevə Azərbaycan xalqına, millətinə sadiq ziyalılarımız, iş adamları və digər vətənpərvər insanlar cəmləşib. Gözəl bir şərəfli ömür yolu, xalqın tükənməz sevgisi və əlçatmaz zirvə adlı bu cüşədə sizi salamlayıram. Ölkə Prezidentinin uğurlu siyasətinə, Azərbaycanın gündən günə çəklənməsi, inkişafı, tərəqqisi, dünyada öz yerini tutması naminə apardığı siyasətə dəstək verməyinizə görə sizə daha təşəkkür edirəm. İctimai Nəzarət Koalisiyası İctimai Birliyinin məram və məqsədi müstəqil dövlətimizin möhkəmləndirilməsi və inkişafı naminə şəffaflığın artırılması, korrupsiya, rüşvətxorluq və məmur özbaşınalığına qarşı ölkə prezidentinin apardığı mübarizədə vətəndaş həmrəliyi nümayiş etdirməkdir. İclasın sonunda Birliyin sədri Rasim Məmmədov yeni təyin olunan vəzifə sahiblərinə və idarə heyətinin üzvlərinə bu çətin lakin şərəfli işlərində uğurlar diləyib. Uğur olsun. Hörmətli tamaşaçılar.